Kənd təsərrüfatı heyvanları və bitkilərin, xüsusilə tərəvəz və meyvə bağlarının sığortası, bu sahədəki yeniliklər və fermerləri maraqlandıran məsələlər Aqrar Sığorta Fondu və Salyan Rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə dayanıqlı fermer təsərrüfatı üçün Aqrar Sığorta tədbirində müzakirə edilib. Tədbiri giriş sözü ilə açan Salyan Rayon İcra Hakimiyyətinin başçısı Sevindi Hətəmov, Salyanda kənd təsərrüfatı üçün böyük imkanlar olduğunu, əkinçiliyin və heyvandarlığın inkişaf etdiyini bildirib. Qeyd edilib ki, Salyan rayonunda 41 min hektardan artıq əkin sahəsinin 14 min hektarı taxıl əkinləri, 10 min hektarı pambıq, təqribən 14 min hektar yonca əkinlərinin payına düşür. Salyanda geniş meyvə bağları, tərəvəz, bostan bitkiləri, çərtik və şəkər çuğunduru da becərilir. Rayonda təkcə üzüm bağlarının sahəsi 1200 hektara yaxındır. Tədbirdə çıxış edən Aqrar Sığorta Fondunun İdarə Heyətinin sədri Fuad Sadıqov deyib ki, Aqrar Sığortadan faydalanan fermerlərin sayı artmaqdadır. Belə ki, 2022-ci ildə müxtəlif hadisələrdən zərər çəkən fermerlərə 2,4 milyon manat sığorta ödənişi edildiyi halda, 2023-cü ildə bu rəqəm 4,4 milyon manata, 2024-cü ilin ilk 7 ayında isə 3,3 milyon manata yüksəlib. İlin sonunda bu məbləğin daha yüksək olacağı gözlənilir. Qeyd edilib ki, Şirvan Salyan İqtisadi rayonunda indiyədək əkin sahələrinə dəymiş zərərlə bağlı ümumilikdə 686 min manat, heyvandarlıq sığortası üzrə isə 96 min manat sığorta ödənişi edilib. Aqrar sığorta sisteminin öhdəlilərinin bütün məsuliyyəti dövlətimiz tərəfindən qorunur. Yəni, sabah sığorta fonduna öhdəlilərini yerinə yetirmək üçün vəsaitləri yetərli olmadığı təqdirdə dövlət büdcəsi vəsaiti hesabına bütün öhdəliklər yerinə yetiriləcəkdir. Bu da bizim sahibkarlarımıza, fermerlərimizə, bu sahəyə yatırım edən şəxslərə dövlət tərəfindən verilən bir xüsusi bir qarantiyadır ki, onlar normal şəkildə bura yatırımlarını edə bilsinlər. Məlumatlar fermerlərin böyük marağına səbəb olub. Onlar sığorta nəhayət etdiyi risklər, sığorta ödənişi prosesi, sığorta müqaviləsinin bağlanması və qüvvəyə minməsi, heyvandarlıq sığortası və s. hallarla bağlı çoxsaylı suallar verib və həmin suallar cavablandırılıb. Eyni zamanda fermerlərə bildirilib ki, onlar sığorta müqaviləsinin olmasını və qüvvəyə minməsini Aqrar Sığorta Fondunun rəsmi internet səhifəsindəki şəhadətnaməni yoxla bölməsindən dəqiqləşdirə, sığorta haqlarını isə saytdakı sığorta kalkulyator vasitəsilə hesablaya bilərlər. Tədbirdən sonra Aqrar Sığorta Fondunun sədri Fuad Sadıqov Salyan rayonunda təsərrüfatlarda olub, fermerlərlə görüşüb, onların suallarını cavablandırıb.